Azərqaz İstehsalat Birliği ölkəyə yeni növ əvvəlcədən ödənişli 30 min ədəd Zenner markalı sayğac gətirib. Bu sayğacların 2020-ci ildə həm iş prinsipləri, həm də yerli proqram təminatına inteqrasiyasıyla bağlı aparılan sınaq işləri uğurla tamamlanıb. Sabahdan, yəni fevral ayının 1-dən etibarən İqtisadiyyat Nazirliyi yanında Antihinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin təyin etdiyi mövcud qaydalara uyğun olaraq sayğac əvəzlənməsi zamanı yeni sayğaclardan istifadə ediləcək. Smart tipli qaz sayğaclarının ilk dəfə olaraq onların proqram təminatı bizim mövcud proqram təminatına inteqrasiya olunmuşdur. Bu inteqrasiya da artıq uğurla tamamlanmışdır və növbəti həftədən dediyim kimi artıq geniş olaraq bu qaz sayğaclarının quraşdırılması, dövrü yoxlama müddəti başa çatmış qaz sayğaclarının əvəzlənməsi həyata keçiriləcəkdir. Şöbə rəisi onu da qeyd edir ki, istifadəsində olan mexaniki elektron sayğacın sərfiyyatı çox qeydə aldığını iddia edən bir qrup abonent üçün də yeni, əvvəlcədən ödənişli sayğaclar quraşdırılacaq. Ümumiyyətlə, sayğac əvəzlənməsi zamanı seçim abonentin ixtiyarına buraxılacaq. Onun istəyinə əsas olaraq ya mexaniki elektron, ya da əvvəlcədən ödənişli sayğac quraşdırılacaq. Yəni, mexaniki elektron tipli qaz sayğacı quraşdırılan istehlakçıların da müraciət elədiyi tədqiqdə Birliyin rəhbəri tərəfindən də artıq müvafiq göstərişlər verilmişdir. Qeyd olan abonentlərin də, baxmayaraq ki, bu tam olaraq yanlış bir fikirdir, amma həminki abonentlərin də mexaniki elektron tipli qaz sayğacları yeni Zenner şirkətinin istehsalı olan öncədən ödənişli qaz sayğaclarla əvəz olunacaqdır. Gələn həftə regionlarda da bu sayğacların quraşdırılmasına başlanılır. İlkin mərhələdə bu proses Gəncə və Axsu şəhərlərində icra olunacaq. Yeni sayğacların üstünlüyünə gəlincə, bura istifadə qaydalarının rahat olması, koda düşmə zamanı geriyə sayım əməliyyatının olmaması və smart karta içərisindəki məbləğ boşalmadığı halda belə bir neçə dəfə vəsaitin yüklənməsini mümkünlüyünü göstərmək olar. Sayğacların yeniləri ilə əvəz olunması tam ödənişsiz həyata keçiriləcək.